Şagirdlərimə onu arzulayıram ki, birinci vətənlərini sevsinlər, əla oxusunlar, vətənimizə layiq övlad olsunlar. Mən 1989-cu ildən bu məktəbdə işləyirəm. Mənim dərs dediyim şagirdlərdən İngiltərədə, Türkiyədə, Almaniyada oxuyan şagirdlərim var. Adın nədir? Bu günləri mən kimin üçün getirmişsən? Mənimə şeir hazırlamışsan. De görək, dur ayağa, de görək. Kimin üçün getirmişsin? Məlmət. Bəs məlmət üçün başqa şeir, nəsəl şeir bilirsən? Hə. Nə şeir deyə bilərsən bizə? Şeir, şeir. Çəl. Bir dəqiqə, çölə. Dünyada əziz nə var, məktəb yolları kimi. Açılır qarşımızda ana qolları kimi. Baxın bizim məktəbə dayanıbdır dağ kimi. Bu dağdan axıb gedir cığırlar bulaq kimi. Sən böyəndə nə olmaq istəyirsən? Həkim. Nəyə görə? Xəstələri müalicə eləmək üçün. Mən. Salam, xoş gəldin. Salam, xoş gəlmişim. Özünüzü də gidin eləyəcəm. Mən 236 nömrəli məktəbin direktor müavini, qutay siniklər üzrə Rüstəmova Sevda Hüseynəsi. Sevda xanım, hal-hazırda sizin neçə şagirdiniz birinci sinifə daxil olub? Bu il bizim məktəbimizə 263 şagird birinci sinifə qəbul olunubdur. Və cəmi 8 sinif açmışıq, 3 rus bölməsi, bunların 5-i Azərbaycan bölməsi olunubdur. Bəs neçə şagirdlərimiz, tələbələrimiz 11-ci sinifə daxil olubdur abituriyyət tələbəsində? Bizim bu illəri 103 şagirdimiz, abituriyyət qazanıblar, 7 nəfəri, 600 aldan çox toplulublar, 600 aldan. Bir nəfər qızıl medal aldı, qızıl medal alan şagirdlərimiz, şagirdimiz Müsaib Nəzahin Uzun. Bəs sizin bəs indi uşaqlara və gənc nəsillə ne tələbəmiz var, yaşaqlarımızı, tələbəmizin yarısı? Gələcək nəsillə uğurlar arzulayıram. Dövlətimiz üçün, millətimiz üçün layiqli övlad olmaqlarını arzulayıram. Arzu edirəm ki, gələcəyi müharibəsiz, bax, indi birinci sinifə qəbul olunan şagirdlərimiz müharibəsiz sülh şəraitində bitirsinlər və Qarabağ torpaqlarında qələbəmizi qeyd edirlər.
Biz de bu arzulara koşularak çok teşekkür ederiz. Sağ olun.